Akşamınız xeyir. Problem varsa problem yoxdur deyib başlayırıq. İşıqlandırılmasını istədiyiniz problemləri məktub formasında bizə göndərə bilərsiniz. Ünvanımız Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21-dir. Məhz bu ünvana göndərdiyiniz məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməlisiniz. Bu şərtlərə əməl edərək bizə üst tutan tamaşaçılarımızdan bir neçəsinin şikayətini işıqlandırmışıq. Əvvəlcə gəlin həmin sujetlərə qısaca nəzər salaq. Xaçmazın Qaraçı kəndində yaşayan Rüstəmovların problemlərini işıqlandırmışıq. Paytaxtda taksi qiymətlərində artım varmı? İkinci qrup əlil olan şikayətçi niyə pensiyasını ala bilmir? Xaçmazın Qaraçı kəndindən bizə üz tutan Rüstəmovlar ailəsinin bir neçə problemi var. Onlar həm qəzalı evlərinin təmirini istəyir, həm də kəsilmiş sosial yardımın bərpasını gözləyirlər. Bölgə müxbirimiz ailənin qonağı olub, onların problemlərini işıqlandırıb. Ən əsası isə problemin nə yerdə olduğunu üzə çıxarıb. Sujeti izləyək. Xaçmazın Qaraçı kəndindən olan Rüstəmovlar ailəsi onlara ayrılan ünvanlı sosial yardımın dayandırılmasından, həmçinin yaşadıqları evin leysan yağışları nəticəsində qəzalı vəziyyətə düşməsindən şikayətçidir. 6 nəfərdən ibarət ailənin 4 nəfəri az yaşlıdır. Ailənin xanımı İzafər Rüstəmovanın sözlərinə görə həyat yoldaşı Fəyyaz Rüstəmov onkoloji xəstəlikdən əziyyət çəkir və yataq xəstəsidir. Yeganə gəlirləri ünvanlı sosial yardımdan olsa da, ötən ilin noyabr ayından o da dayandırılıb. Üstəlik leysan yağışları nəticəsində mənzilləri də qəzalı vəziyyətə düşüb. Sosial yardımımız kəsilib. 4 dənə körpə uşaqdır, imkan yoxdur onları saxlamağa. Yoldaşım özü xəstədir, onkoloji xəstədir, əməliyyat olub keçən il. Yenə də əməliyyata ehtiyacı var, imkanımız yoxdur ki, aparıb əməliyyat elətdirək. Bələdir ki, evdəki köhnə evlərdir, sel su nəticəsindədir, göz qabağında dağılıb gedir. Heç cür imkan yoxdur ki, yəni mən ya təzə ev tikeyim. İzafə xanım deyir ki, həm sosial yardım, həm də evlərinin qəzalı vəziyyətə düşməsi ilə bağlı rayon icra hakimiyyətinə dəfələrlə müraciət edib. Bununla belə onlara hər hansı köməklik göstərilməyib. İcra hakimiyyətinə eləmişik, başçını görməmişik düzdür. Gedmişəm hər dəfə, polis buraxmayıb içəri ki, karantin vaxtıdır, karantin bitsin, sonra gələrsiniz. Belə qeyd eləyiblər. Yaşar müəllim yanına çıxmışıq, qeydiyyata salmışıq. O da deyib, ha vaxt köməkli olunca eləyəcək, ancaq heç bir səsləmir yoxdur. Sosiala görə də dəfələn İlhama xanım yanına gitmişəm, göndəri pensiyonlu fonda. Oradan da deyirlər, bizlik deyil, gedin Qubaya, sosiala Qubaya göndəriblər. Qubaya da gedir uşaqla, deyir ki, bəs şeydir, karantin vaxtı da içəri bıraxmırlar, qayıdıb gəlirik bu ilə. Belədir ki, uşaq karantin başa düşmür axı uşaqlar, körpə uşaqlardır, mən nə cavab verim onlara. Rüstəmovlar ailəsinə ayrılan ünvanlı sosial yardımın hansı səbəbdən dayandırılması ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fondun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirdi ki, ailə başçısı Fəyyaz Rüstəmovun adına olan əmək müqaviləsi saxta olduğu üçün onlara ayrılan yardım dayandırılıb. Məlum olub ki, Fəyyaz Rüstəmov ailəsinə ünvanlı sosial yardım almasına hüquq yaradılması məqsədi ilə saxta əmək müqaviləsi bağlayıb. Buna görə də Ünvanlı Dövlət Sosial Yardımı haqqında qanunun 10.4-cü maddəsinə əsasən Fəyyaz Rüstəmovun ailəsi 1 il müddətinə sosial yardım almaq hüququnu itirir. Həmin maddəyə görə, əgər ailəni təmsil edən şəxsin ünvanlı yardım üçün müraciət edərkən həmin yardımın təyin olunmasına və ya məbləğinin dəyişdirilməsinə səbəb ola biləcək hallar barədə, yəni ailənin tərkibi, əmlakı və gəlirləri haqqında düzgün olmayan yaxud natamam məlumat verdiyi aşkar olunarsa, ailə 1 il müddətinə sosial yardım almaq hüququnu itirir. Fəyyaz Rüstəmovun ailəsi 1 də 1 noyabr 2021-ci il tarixində növbəti dəfə ünvanlı sosial yardım almaq üçün müraciət edə bilər. Həmin vaxtdan sonra müraciət etdikdə müraciətə mövcud qanunvericiliyə uyğun olaraq yenidən baxılacaq. Və tövsiyə edirik ki, müraciət zamanı ailə ünvanlı dövlət sosial yardımı haqqında qanunun 10.1-ci maddəsinə əsasən ailənin tərkibi, əmlakı və gəliri haqqında tam və düzgün məlumat versin. Ailənin mənzilinin leysan yağışları nəticəsində qəzalı vəziyyətə düşməsinə gəlincə, Xaçmaz rayon icra hakimiyyəti başçısının müavini, Fövqəladə Hallar Komissiyasının sədri Bəxtiyar Osmanov qeyd etdi ki, Rüstəmovların evinin təbii fəlakətlə heç bir aidiyyatı yoxdur. Belə ki, ailəyə məxsus ev uzun illər öncə çiğ kərpicdən tikilib və istismar dövrünü başa vurduğu üçün qəzalı vəziyyətə düşüb. Onun evi 16 noyabrda leysan yağışları nəticəsində heç bir qəzaya uğramayıb. Onun evinin sadəcə 70 il bundan qabaq çiğ kərpicdən tikilən evdir. Qapılarının üstünün atması çinar ağacından olub.
hemen ağaçlarda deformasiya əmələ gəldiyinə görə çatlar əmələ gəlir. Yəni yağışla, su basmanla bunun heç bir əlaqəsi yox. Sadəcə olaraq köhnə evdir, yəni bu fəsadlarda olmalıdır. Yəni tikintinin düzgün qaydada aparılmadığına görə bu fəsadlar baş verir. Bununla belə Bəxtiyar Osmanov bildirdi ki, Ailə İcra Hakimiyyətinə rəsmi müraciət edərsə, onlara daxili imkanlar hesabına müəyyən köməklik göstəriləcək. Həmçinin icra başçısının müavini qeyd etdi ki, ailənin xanımı işləmək istəyərsə, yaşadığı ərazidə işlə təmin edilə bilər. Bir daha xatırladaq ki, Rüstəmovlar bundan sonra sosial yardım üçün müraciət etməli olsalar, qanunları pozmamalıdırlar. Son günlər tamaşaçılarımızdan taksi qiymətlərinin artımı ilə bağlı bizə müraciət edən tamaşaçıların sayı artıb. Problem verilişi olaraq məsələni araşdırmaq qərarına gəldik. Məlum oldu ki, artım həqiqətən var. Son günlər tamaşaçılar tərəfindən taksi qiymətlərində bahalaşma ilə bağlı şikayətlər daxil olur. Sözü gedən məsələni əyani şəkildə araşdırmağa qərar verdik. Bir neçə taksi şirkətindən öncədən qiymətini bildiyimiz eyni məsafənin gediş haqqını öyrəndik. Məlum oldu ki, fərq ya yoxdur, ya da cüzidir. Lakin yollarda sıxlığın çox olduğu saatlarda həmin fərq böyüyür, bəzən iki qat qiymətə başa gəlir. Məsələ ilə bağlı bir sıra taksi xidmətləri ilə əlaqə saxladıq. Şirkətlərin əksəriyyəti qiymət artımı faktını təqdim etdi. Bəzi şirkətlər hətta karantin dövründə qiymətlərdə endirim etdiklərini bildirdilər. Tamaşaçılarımızdan qiymət artımının adətən metro stansiyalarından qəsəbələrə adam başı 1 manata aparan taksilərdə müşahidə edildiyini, onların qiyməti manat yarma, bəzi hallarda 2 manata qaldırdığını öyrəndik. Çəkilişlə razılıq verməyən belə sürücülərdən biri həqiqətən də günün daha çox 18-20.00 saatlarında qiymətləri artırdıqlarını etiraf etdi. O, bunu tələbatın artması ilə əlaqələndirdi. Belə ki, SMS icazənin ləğvi və hələ də metropolitenin işini bərpa etməməsi taksilərə olan tələbatı artırıb. Qeyd edək ki, ölkəmizdə taksi qiymətləri Tarif Şurası tərəfindən tənzimlənmir. Bu qiymətləri bazarın özü müəyyən edir. Onu da əlavə edək ki, son günlər taksi xidmətində qiymət artımına təsir edən amillərdən biri də az da olsa yağan qar oldu. Paytaxtda qarın gözəlliyindən həzz almaq isə heç bir sutka çəkmədi. Temperaturun müsbətə keçməsi qarı bir anın içində palçığa çevirdi. Artıq həmin küçələr təmizlənib. Təmizlik prosesini əks etdirən sujeti təqdim edirik. Yanvarın 20-sindən başlayaraq paytaxtda yağan qardan sonra Bakı Şəhər İcra Hakimiyyətinin kommunal xidmətləri tərəfindən operativ təmizlik tədbirləri aparılır. Qar yağmış ərazilərdəki prospektlər, küçə və yollar gecə saatlarında növbədə olan xüsusi təyinatlı texnika və kommunal xidmət əməkdaşları tərəfindən təmizlənib. Bəzi yerlərə duz səpilib. Küçə və prospektlərin təmizlənməsi, yuyulması, eyni zamanda bardurların yuyulması, səkilərin yuyulması, əsasən yol kənarında yerləşən yaşıllıq zolaqlarının, yaşıllıq kollarının yuyulması həyata keçirilir. Eyni zamanda da işıq dirəklərinin yuyulması həyata keçirilir. Bu prosesə Bakı şəhərin bütün müvafiq strukturları cəlb edilmişdir. Qeyd edək ki, Bakı şəhəri yaşıllaşdırma təsərrüfatı trestinin əməkdaşları yol kənarlarındakı yaşıllıq zolaqlarını yuyaraq təmizləyib, sınmış ağaclar budanıb, digər lazımi işlər həyata keçirilir. Təmizlik işləri paytaxtın bütün rayonlarında aparılır və şəhərin təmizliyinin lazımi səviyyədə saxlanılması üçün bütün tədbirlər həyata keçirilir. Xətai rayon sakini 2-ci qrup Əlil Məhəmməd Xudaverdiyevin şikayəti isə əlillik pensiyasından məhrum olması ilə bağlıdır. O iddia edir ki, karantin şərtlərinə görə xəstəxanada müalicə keçə bilməyib. Elə bu səbəbdən də pensiyasından məhrum olub. Əməkdaşımız məsələni araşdırıb, əslində işin nə yerdə olduğunu üzə çıxarıb. Bakı şəhəri Cavanşir küçəsində yerləşən 4 saylı yataqxananın bir otaqlı mənzilində yaşayan Xudaverdiyev Məhəmməd 2-ci qrup əlillidir. 60 yaşlı Qarabağ müharibəsi veteranı 2011-ci ilin fevral ayında keçirdiyi infarkt nəticəsində elə həmin ilin dekabr ayından əlillik pensiyası almağa başlayıb. Məli, 2011-ci ilin fevralında infarkt keçirdim, dekabrın axırlarında mənə əlillik dərəcəsi verdilər. İkinci qrup əlillik dərəcəsi. Ondan sonra hər il, demək olar ki, mən il tamam olanda gedirdim, dekabr ayı kəmçiyə keçirdim. Eyni zamanda da müalicəm davam edir. 2016-cı ildə isə insult keçirən Məhəmməd müəllim bir müddət sonra damar tıxanması diaqnozu ilə əməliyyat olunur və beləliklə iş fəaliyyətinə qismən də olsa başlayacağına ümidini itirir.
Əlillik dərəcəsinə görə aldığı pensiyadan asılı qalan müsahibimiz xoşa gəlməz halla üzləşdiyini iddia edir. Məhəmməd müəllimin dediyinə görə o, axırıncı ayın pensiyasını ala bilməyib və aidiyyəti quruma müraciət etdikdən sonra rədd cavabı alıb. Təkrar komissiyada gedəndə mənə 5 illik vermişdi ondan əvvəl. Təkrar komissiyam dekabr ayında olmalı idi, getdim, müraciət elədim. Dedilər ki, bu sənədlərini komissiyadan keçə bilməsin. Dedim, nətər yox, 9 ildir mən müalicə alıram, 9 ildir bu ikinci qrupam. Birdən-birə nə oldu? Xudavirdiyev Məhəmmədin müraciəti ilə bağlı suallarımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova cavablandırdı. Xudavirdiyev Məhəmməd Yusifoğlu əlilliyin qiymətləndirilməsi ilə bağlı Bakı 38 nömrəli şəhər poliklinikasından yanvar ayında müraciət etmişdir və onun müraciətinə əlavə ixtisaslaşmış müalicə tələb olunduğu üçün imtina cavabı verilib. Belə ki, şəxsin, vətəndaşın 2016-cı ildən indiyə dək heç bir stasionar ixtisaslaşmış müalicəsi forma 88-də əks olunmamışdı. Yəni, vətəndaşın əlavə stasionar müalicəyə, ixtisaslaşmış müalicəyə ehtiyacı olması səbəbindən onun müraciəti səhiyyə müəssisəsinə geri göndərilmişdi. Tövsiyə olunur ki, vətəndaş müvafiq deməli müddət ərzində stasionar müalicə aldıqdan sonra yenidən əlilliyin qiymətləndirilməsi üçün müraciət etsin. Eyni zamanda deməli Məhəmməd Xudavirdiyevin forma 88-ində bəzi uyğunsuzluqlar qeydə alınmışdı ekspertlər tərəfindən. Belə ki, vətəndaşın ürək çatışmazlığı 3-cü dərəcə qeyd olunsa da onun ekokardioqramma nəticəsi 49% atma fraksiyası qeydə alınmışdır. Bu da təbii ki, 3-cü dərəcə ürək çatışmazlığına müvafiq göstərici hesab edilə bilməz tibbi cəhətdən. Qeyd etmək istərdim ki, vətəndaşın atma fraksiyası 49% göstərilir. Bu isə birbaşa olaraq 1-ci dərəcə ürək çatışmazlığının göstəricisi hesab olunur. Vətəndaş müvafiq stasionar müalicə aldıqdan sonra, eyni zamanda qeyd olunan uyğunsuzluqlar aradan qaldırıldıqdan sonra yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə yaxınlaşaraq əlilliyin qiymətləndirilməsi üçün yenidən müraciət edə bilər. Yəqin ki, Məhəmməd Xudavirdiyev bundan sonra Gülnar xanımın izah etdiyi qaydalara riayət edəcək və tezliklə problemi öz həllini tapacaq. Bəli, karantin rejimi bəzilərinin bəhanəsi olsa da, həyatımızın bir çox sferalarında özünü kəskin şəkildə göstərdiyini dana bilmərik. Həmin sahələrdən biri və bəlkə də birincisi təhsil sistemi oldu. Karantin rejimi ötən tədris ilindən təhsil prosesində ciddi dəyişiklik yaratdı. Bugün Təhsil Nazirliyinin təşkilatçılığı ilə təhsillə bağlı briefing keçirilib. Briefingin nəticələrini təhsil eksperti Kamran Əsədovla müzakirə edəcəyik. Kamran müəllim, təbrik etmək olar. Nəhayət ki, deyəsən, tədris prosesi yenidən əyani şəkildə davam edəcək. Çox düzgün qeyd edirsiniz. Bəli, bildiyiniz kimi 2020-ci ilin mart ayının 3-dən itibarən ölkədə pandemiya səbəbindən tədris prosesi əyani formada məsafəli təhsil sisteminə keçmişdi və bu ölkə təsiri üçün, eyni zamanda dünya təsiri üçün yeni təhsilənmə formatı idi. Amma biz 2015-ci ilin sentyabr ayının 15-dən hibrid formada Nazirlər Kabinetinin pandemiya dövründə təhsilin təşkili qaydalarına görə tədris prosesinin bərpasını görmüşdük. Yəni, amma sonradan yoluxma sayındakı yenə kəskin artım bizi məsafədən təhsilə məcbur etdi. Və bilirsiniz ki, artıq ölkədə yoluxma sayı kifayət qədər azalıbdır. Eyni zamanda proses tam şəkildə nəzarətdədir. Həm də artıq vaksinasiya prosesi başlayıb. Bütün bunların hamısı Cənab Prezident İlham Əliyevin də dediyi kimi bizi normal həyata qayıtmağa sövq edir. Və bu normal həyata qayıdış təbii ki, daha çox təhsil müəssisələrinə aiddir. Çünki bizim bu günləri 4447 orta təhsil məktəbimizə təhsil alan 1,6 milyon şagirdin heç də hamısının məsafədən təhsil almaq imkanı yoxdur və yaxud da heç də bütün fənlərin onlayn qaydada məsafədən tədrisi mümkün deyil. Ona görə də təhsilin əlçatanlığı üçün, xüsusən də ibtidai sinifdə təhsil edən şagirdlərin məsafədən zəruri bilikləri yiyələnməkdə çətinlik çəkdiyini nəzərə alsaq, fevral ayının birindən tədris prosesinin bərpası çox uğurlu və vaxtında atılmış bir addımdır. Qeyd edeyim ki, ilk mərhələdə 1-ci 4-cü sinif şagirdləri bugünkü briefingin nəticəsi olaraq fevral ayının 1-dən tədris prosesinə başlayacaq. Bu da 640 min şagirdin fevral ayının 1-dən itibarən sentyabrın 15-də olduğu kimi tədris prosesinə bərpa olunması deməkdir. Amma sentyabrın 15-dən fərqli olaraq bu dəfə Bakı, Abşeron, Sumqayıt və ümumiyyətlə şagird sıxlığı müşahidə edilən məktəblərdə şagirdlər həftədə 3 dəfə məktəbə gedəcəklər, amma sentyabrda bu 2 dəfə idi. Digər tərəfdən şagird sıxlığı az olan məktəblərdə
4 və 5 gün şagirdlər məktəbə gedə biləcəklər. Bu da ənənəvi təhsilin bərpası deməkdir. Yəni konkret rəqəmlərə baxsaq, bugün ölkədə 4447 orta təhsil məktəbi varsa, onların 51%-ində məktəbdə şagird sayı 200-ün altındadır. Bu o deməkdir ki, fevral ayının 1-dən etibarən ibtidai siniflər tam şəkildə tədris prosesinə qovuşacaqlar. Bu da olduqca yaxşı bir addımdır. Dünya təcrübəsinə baxsaq, düzdür. Müxtəlif ölkələrdə müxtəlif qərarlar var. Misal üçün, Almanya yenidən qapanmaya gedib, Rusiya tam şəkildə açılmaya gedib. Qardaş Türkiyə ayın 15-dən etibarən, onlar da bizdə olduğu kimi müddətli tədris prosesinə başlayacaqlar. İndi ən vacib məqam tədris prosesi bərpa ediləndən sonra tələblərə riayət etməkdir, qaydalara uyğunlaşmaqdır. Çünki biz nə gördük? Sentyabr ayının 15-də dərslər bərpa olunanda, artıq oktyabr ayının 15-də 49 məktəb, 65 sinifdə yoluxma halları baş verdi. Müəllimlər arasında yoluxma biz hallarına rast gəldik və ondan sonra qapanmaya getdik. Təbii ki, burada ən ciddi məsələ sosial məsafənin gözləndirilməsidir, qoruyucu maskadan istifadədir, eyni zamanda məktəblərin giriş və çıxışının müxtəlif olmasıdır. Çox təəssüflər olsun ki, bu günləri biz nə görürük dərs bərpa olunandan sonra? Giriş-çıxış məktəblərdə bir dənədir, bir növbə daxil olanda digəri çıxır və bunlar qarşılaşırlar. Yaxşı olar ki, məktəblər müxtəlif giriş və çıxışlardan istifadə etsinlər, hətta müəllimlər də, şagirdlər də. Müəllimlərin qoruyucu maskadan və üz sipərdən istifadəsi mütləqdir. Yenə də deyirəm, bilirik ki, internet alətləri olmadığına görə bir çox şagird prosesdən kənarda qalmışdır və yaxud da xüsusən riyaziyyat, fizika, kimya, biologiya fənləri var ki, bunlar onlayn qaydada yaxşı tədris edilə bilmir. Ona görə məktəblərin bərpası şagirdlərdə zəruri biliyən əldə etməsinə müsbət təsir göstərəcəkdir. Kamran müəllim, ümumiyyətlə, onlayn tədrisin nə vaxtsa başlanacağı gözlənirdi, yəni pandemiyadan öncə də. Və biz məcburi bu prosesə keçdik. Ümumiyyətlə, bu onlayn təhsil bizim təhsilimiz üçün qazanc oldu, yoxsa itki? Bilirsiniz, burada məsələ iki istiqamətdə bizi baxmalıyıq. Sizin də qeyd etdiyiniz kimi, 2009-cu ilə qəbul edilmiş təhsil haqqında qanunda təhsil alma formalarından biri kimi distant təhsil nəzərdə tutulurdu. Hətta Cənab Prezident İlham Əliyevin 2013-cü ilə imzaladığı təhsil inkişafı üzrə dövlət strategiyasında da məsafədən təhsilin, distant təhsilin tədris edilməsi, həyata keçirilməsi tələb olaraq ortaya qoyulmuşdu. Amma bu müddət ərzində biz buna bir ehtiyac görmürdük. Çünki əyani və qiyabi təhsil alma forması bizim üçün yetərli idi və bu təhsil alma formalarında kadr ehtiyacımızı ödəyə biləcək səviyyədə hazırlaya bilirdik. Amma 2020-ci il pandemiya bizə izah elədi ki, xeyr, mütləq şəkildə məsafədən təhsil alma və təhsil vermə forması tətbiq edilməlidir. Bəli, biz 11 il ərzində qurmalı olduğumuz elektron təhsili, elektron universitet, elektron məktəb, elektron portalları 11 ay ərzində qurduq. Bəli, Azərbaycan müəllimi bu müddət ərzində elektron resurslardan istifadə edə bilmirdi, elektron alətlərdən, qiymətləndirmə standartlarından və alətlərindən istifadə edə bilmirdi. Amma 11 ay ərzində biz bunu formalaşdırdıq. Təsəvvür edin, biz indiyənə qədər hər hansı bir şagirdi monitor qarşısında dərs oxu və yaxud da dərs dilinə bacarığına məcbur eləyə bilmirdik. Amma nə baş verdi? 2020-ci ilin martın 3-də dərslər dayananda, martın 11-də biz çevik qərarı qəbul edib teledərs layihəsinə başladıq. Azərbaycan təhsil olaraq. Aprel ayın 2-də virtual məktəb layihəsi platforması quruldu. Artıq təhsil elektronlaşdı. İndiyənə qədər biz təsəvvür edin, Azərbaycan təhsilində elektronlaşmanı amma sənədləşmədə görmüşdük. Tədris prosesindən bağlı yox idi. Azərbaycan təhsilində, dünya təhsilində o qədər də öndə olmamağın əsas səbəbi elektron xidmətlərin, xüsusən tədris resurslarının olmaması ucubatından idi. Amma artıq Azərbaycan təhsili elektronlaşıb, bizim təhsil alanımız, təhsil verənimiz məsafədən təhsilə prosesinə qoşula bilir. Bilirsiniz, təhsil inkişafı üzrə dövlət strategiyasında qeyd olunur ki, ömür boyu davam edən təhsil. Biz bilirik ki, müəyyən ailələr var ki, maddi imkanı olmadığı üçün rayonlardan, kəndlərdən gəlib Bakıda oxuya bilmirlər və yaxud da başqa yerə gedə bilmirlər. İndi isə elektron distant təhsil alma forması onların məkanını tərk etmədən təhsil almağa imkan verir. Digər tərəfdən bunun xərcləri də kifayət qədər azdır. Yəni kimsə artıq məsafə qət etmir, kirayə pulu və yaxud da digər xərclərdən azaddır. İndi rahatlıqla təhsil ala bilir. Ümumiyyətlə pandemiya və elektron təhsil, təhsilimizin elektronlaşmasında, elektron belə deyək ki, kitabxanaların yaradılmasında, elektron dərsliklərin yaradılmasında və bundan istifadəyə çox böyük belə deyək ki, təsir göstərdi. Biz yenə də rəqəmlərə baxanda görürük ki, pandemiyaya qədər əgər bizim elektron dərsliklərdən istifadə edənlərin sayı 100 min idisə, indi 1 milyonu keçibdir. Və yaxud da bizim şagirdlərimiz elektron qiymətləndirməyə cəlb edir də. Dövlət İmtahan Mərkəzinin elektron sınaq portalı vardı. Pandemiyaya qədər ondan çox az sayda abituriyent istifadə edirdisə, indi iştirak edənlərin sayı milyonlarla ölçülür və bu onu göstərir ki, artıq biz post-pandemiya dövründə belə onlayn təhsili həyatımızın bir hissəsi olaraq görəcəyik. Yəni, həm xərclər baxımından, sürətlilik baxımından
kifayet kadar uğurlu bir adımdı. Tesavvur edin bugün ölçenin 37 ayrı tesir müessesesi Microsoft Teams programına koşur ve 125 bin talebe bundan istifade edilir. Ama buna kadar bizim talebelerimiz elektron resurslardan istifade edemek istemirdiler. Bütün hallarda Azerbaycan tesiri için, dünya tesirinin integrasiya, en zamanda tesirin inkişafı için bu formattan, yani biz en pis vəziyyətdən yaxşı bir nəticəyle çıxdıq. En azından Azerbaycan tesirinin elektronlaşması, virtuallaşması kimi müsbət qazancılarla çıxabildik. Çox sağ olun, minnətdaram. Ümid edirik, çox tezliklə həm şagirdlərin, həm müəllimlərin, xüsusilə də valideynlərin üzü güləcək. Bugünlük bizdən bu qədər. Hələlik.